Hər vaxtınız xeyir, dəyərli dostlar. Ölkənin ən rahat ailə sağlamlığı proqramını başlayırıq və biz düz saat yarım ərzində burada Ayrbənin canlı yayımında əslində hər kəsin diqqətlə dinləməli olduğu bir mövzunu müzakirə edəcəyik. Yəni mövzunun içində mövzu çıxacaq və çoxalacaq. Söhbət göz problemlərindən gedir. Və xüsusilə də müəyyən bir yaşı haqlanmış insanlar bugün diqqətli olsunlar. Bunlara müdaxilədən danışacağıq, əməliyyatlardan danışacağıq. Əməliyyatlarda çox belə deyək, qısa, rahat forma və s. və ilaxır barəsində məlumat verirlər adətən həkimlər, amma hər kəsdə bu mümkündürmü? Hər gözdə aparılan əməliyyatlarda belə rahat proses gedirmi? Bax, bunları biz müzakirə edəcəyik. Bizim dəyərli qonağımız olacaq studiyamızda Sevda xanım, Sevda Hümmətova. Buyursun, gəlsin və gözlə bağlı mən də suallar maydana gətirəcək, siz zəng vura bilərsiniz. 585-35-15 bizim telefonumuzdur. Buyurun, zəng vurun və canlı yayımda ödənişli suallarınızı verin. Oftalmoloq cərrah Sevda Hümmətova Azərbaycan Dövlət Tibb Universitetini bitirib. Almaniyanın Düsseldorf Oftalmoloji Mərkəzində göz xəstəliklərinin terapevtik və cərrahi müalicəsi Ukraynanın Xarkov şəhərində qlakoma üzrə kurs keçib. 2008-2012-ci illərdə Amerika Humanitar Göz Xəstəxanasında rezidentura təhsili alıb. Hindistanın Bangalore şəhərində kataraktanın müasir üsullarla cərrahi müalicəsi, retina xəstəlikləri, vitreoretinal cərrahiyə, həmçinin gözün onkoloji xəstəlikləri üzrə fellowship keçib. Müxtəlif ölkələrdə 30-dan çox elmi konfransda məruzəçi kimi çıxış edib. 3000-dən artıq katarakta, glaukoma, torlu qişə və s. əməliyyatı həyata keçirib. 20-dən çox elmi məqalənin müəllifidir. Rezidentura proqramında retina xəstəlikləri müalicəsi və cərrahiyyəsi üzrə dərslər aparır. Torlu qişə cərrahiyyəsi üzrə ölkəmizdə asaylı mütəxəssislərdəndir. Avropa Katarakta və Refraktiv Cərrahiyyə Cəmiyyətinin üzvü, eləcə də Avropa və Amerika Retinoloqlar Cəmiyyətlərinin həqiqi, Türk Dövlətləri Oftalmoloqlar Cəmiyyətinin fəxri üzvüdür. Gözlə bağlı suallarımıza öz şəxsi olaraq da bir göz problemi yaşayan zamanda bütün suallarımızı rahatlıqla ünvanladığımız və geniş təfsilatı ilə cavab aldığımız bir mütəxəssis Sevda xanım, xoş gəldiniz. Xoş gəldiniz olsun, necəsiz? Çox şükür, üzü yaşlanmağa doğru gedirik də, yəni belə idi, o orta yaş dövrünə addımlayırıq yavaş-yavaş. Və bayaq sizdə verilişdən əvvəl sizlə danışırdıq ki, müəyyən bir yaşı haqlayandan sonra insanın gözlə bağlı üzləşəcəyi problemlər var. Bəli. Yəni, əlimizdə elə bir variant varmı ki, o problemlər olmasın? Yəni, qocalmayaq. Yəni, qocalacaqsa gözdə də problem olacaq, elə mi? Əlbəttə, ola bilər ki, olmasın. Yəni, bu bir mənalı deyil ki, qocaldımsa bütün bədənimdə, hər bir yerdə proses getməlidir, gözümdə müəyyən xəstəliklər olmalıdır. Amma ümumi bir faiz götürəndə, Murad müəllim, əlbəttə ki, elə xəstəliklər var ki, yaşlı insanların xəstəliyidir. Məsələn, bildiyimiz katarakta. Katarakt cavanda olmaz mı? Niyə olmur? Cavanda da olar. Amma əsas, yəni faiz nisbəti ilə götürsək, anadan gəlmə kataraktalarından, yaşlı insanların kataraktalarının faiz nisbətini götürəndə nə böyük bir fərq var. Yəni, anadan gəlmə kataraktaları azdır. Amma yaşlı insanlarda indiki bu dövrümüzün, belə deyək, kompüterdür, nə bilim, yəni maddələr mübadiləsidir, daha çox sənayenin inkişafı falan, yəni bunların hamısını sadalamaq istəmirəm. Yaşlı insanlarda hər 5 nəfərdən bir katarakta gözdə görürük. Əgər yaş kateqoriyasını götürsək, bu faiz 45 yaşında 0,8%-dirsə, 75 yaşında artıq 15-16%-ə bərabərdir yaşlı insanlar. Yaxşı, bir insan özünün yaşlı dövründə katarakla ilə üzləşə biləcəyini necəsə bilə bilərmi? Əlbəttə. Gözdə zəiflik başlayır əmələ gəlməyə. İnsan... Cavan yaşlarda mı? Cavan yaşlarda. Yox, yəni məsələn, cavan yaşda, 30-40 yaşında. Bəli. Gözündə hər hansı bir problemdən dolayı, ya da ki, ailəsində, nəslində olan problemlərdən dolayı, özündə də bunun olacağını təxmin edə bilərmi? Bəli. Sırf kataraktanı deyiriksə, elə də yox. Yəni, deyim ki, anasında olub, mütləq özündə də olmalıdır, ya qohumlarda olub. Bir mütləq məsələsi yoxdur. Yox, amma məsələn, elə xəstəliklər var ki, məsələn, qarasu xəstəliyi, glaukoma xəstəliyi.
irsi faktoru çox böyüdür. Və bu irsi faktora görə də mütləq cavan insanlar yoxlanmalıdır. Yəni, atada, anada, valideynlərdə, dayıdə, əmidə varsa, bir də gözləri də yoxlansalar, yaxşı olar. Glaukoma. Bu gözün əslində ən təhlükəli xəstəlik. Bizim katarakt dediyimiz, tək ki katarakt belə olardı, o olmayardı. Yəni, müqayisə olaraq. Ümumiyyətlə olmasın. Yəni, yox, yəni, əgər olsaydı, belə bir seçimimiz olsaydı, tək ki katarakt olar. Çünki bu, rahatlıqla həll olunan bir şeydir, deyirlər. Yəni, glaukoma bütün göz həkimlərinin fərqi yoxdur. Hansı gözün özünü də bilirsiniz, sahələri var, ön hissə, arxa hissə. Gözün sahələrindən, yəni, asılı olmayaraq, biz göz həkimlərinin ən çox qorxduğumuz, ən çox nəyə görə? Çünki bu gözün atrofiyası deməkdir. Yəni, düzgün müalicə olunmayanda... Durması, belə deyək. Bəli, yəni bu gözün ölməsi deməkdir. Ona görə də biz bunu sevmirik. Hətta bu xəstələrə də daha... Bütün xəstələr bizim üçün əzizdir, bütün patientlər bizim üçün. Amma bu xəstələrə daha, məsələn, onların daim test-test, hətta həftədə bir dəfə göz təzyiqinin ölçülməsi falan bunların məsləhət görür. Xüsusən yaşlı insanlarda. Bu arada, Murad bəy, Sonu xanım hanı? Yaşlı insan deyə nəyə Sonu xanım yadınıza düşdü, onu mən bilmədim. Sadəcə yoxdur vermişdə, ona görə soruşdum. Sonanın kiçik bir tibbi problemi var. Onu atlatsın, sabah burada olacaq. İnşallah, inşallah. Ya o xəstələnir, ya mən xəstələnirəm. Belə sırayla növbələşirik də. Müəyyən yaşayan atlatın belə deyil. Sədiq xanım, deyək ki, kataraktdan danışırıqsa, bu yaşlı insanların üzləşə biləcəyi, daha çox üzləşə biləcəyi bir xəstədir deyirsiniz. Yaşlı insan İndiyə qədər heç vaxt həyatında katarakt deyən bir şey görməyibsə, bunun əlamətini, əslə danışmışıq dəfələrlə, amma yenidən bu məlumatı verəcəyik. O demək deyil, bəli, bütün sahələrin, həkimlər bilir katarakta nədir, katarakt elə üzləşən insanlar bilir katarakta nədir. O gözü zəhmət olmasın. Yəni, o katarakta, yenə deyirəm, qohumunda, tanışında, yaxınında katarakta olan adam bilir katarakta nədir və insan da gəlib 50 yaşına çatır və gözləri başlayır donanma, o 100% bilmir ki, burada katarakta var. Katarakta bilirik, dəfələrlə danışmışıq, bütün telekanallarda həkimlər də çıxış edirlər bu barədə, yəni insanların azdan çoxdan məlumatı var. Mən qısa olaraq demək istəyirəm, buyurun. Deməli, bu katarakta gözün mərcimək deyilən, yəni büllur, yəni belə deyək, mərcimək, yəni el arasında mərcimək yayılıb. Bu mərcimək, görsünüz necə şəffafdır, yəni bu şəffaflığın pozulması deməkdir. Yəni bu şəffaflıq pozulanda istənilən halda diaqnozu mirvarisi kataraktadır. Yəni, bax, bu gözün şəffaf hissəsi, yəni bu nədir? Bu işığı arxaya ötürən... Ortada olan bir şey. Ortada olan bir ötürücü bir, tək ötürücü deyil. Burada bu bizim büllurun şüasındırma əmsalları görmədə böyük əhəmiyyət kəsb edir. Əgər biz bunu çıxartsaq, biz bunu çıxartsaq və bura bunun əvəzəçisini qoymasaq, görmə olmayacaq, çox az olacaq görmə. Həmin xəstələr 2 metrdən görürlər. Çünki bunun funksiyalarından biri də, ən başlıcası da görmədə iştirak edir. Yəni, şüaları toparlayır, şüaları gözə müəyyən miqdarda göndərir və sındırır. Çox böyük bir əhəmiyyəti var bunun. Və bu bulananda isə nəinki ötürücü, həm də sındırıcı, yəni şüaları ən başlıcası, ötürücü funksiyası itir. Və yaxud da, məsələn, bulanır və... Kənarlarda bulanır, mərkəzi ötürücü var, ötürücü funksiyası durur, çünki kənarları bulanıb, məsələn, bunun. Amma, məsələn, əgər kənarlar bulanıbsa, deyirik ki, bu ötürücüdürsə, nəyə görə görmə olmalıdır? Yox, burada artıq həmin şüalar düz sınmadığından, normal şüalar gedmədiyindən yaxşı görmürük. Və ona görə də hətta kortikal kataraktalar belə, yəni belə kənari bulanmalarda belə xəstələr artıq refraksiyalarında pozğunluq hiss edirlər. Deyək ki, məsələn, gözün bu nahiyəsində olur, bu büllur dediyimiz şey və buradan gələn işığın qarşısını alır və həmin o işığı beyni ötürməli olan bu hissə o siqnalı qəbul eləmək üzrəyəm. Bəli, Murad, mən tamamilə doğrudur. Yaxşı, biz bunu, məsələn, insanın özünə baxanda hiss edə bilərim ki, onun kataraktı var. Özünə baxanda baxır hansı mərhələsində? Əgər tam yetişibsə, baxan ki, hətta uzaqdan belə baxan kimi görür. Ağ rəng olaraq, eləmi? O, mirvari suyu. Elə bil ki, gözün içində mirvari var. Həmin o xanımlarımızın taxdığı mirvari həmin o gözün içində də görsənir. Hətta uzaqdan belə. Yəni ki, biz həkimlər, hətta pasiyent qapıdan girəndə artıq bilirik ki, burada yetişmiş, yəni o ancaq yetişmiş halda görsənir. Amma yetişməkdə olan daha başlanğıc mərhələlərdə, orta mərhələlərdə, inkişaf etmiş mərhələlərdə, yəni siz onu ancaq mikroskop altında görürsünüz, xüsusi aparatlar vasitəsilə görürsünüz. Bu adətən iki gözdə bərabərmi başlayır? Xeyr, elə bir qanun yoxdur, yəni mirvari suyu iki gözdə də başlasın. Yəni,
iki gözdə də ola bilər. Ən çox iki gözdə kimlərdə olur? Diabetik xəstə, şəkərli diabetdən əziyyət çəkən xəstələrdə xüsusi diabetik katarakta deyilən bir şey var. Hər iki gözü eyni cür arxa subkapsulyar, yəni elmi dildə adı budur. Yəni hər iki gözdə ola bilər. Belə. Amma mütləq deyil. Mütləq deyil, əlbəttə mütləq deyil ki, bir gözdə varsa, o birisində də olsun, mütləq deyil. Bu, daha çox qotorlu qışa xəstəliklərinə xas olan bir şeydir, məsələn, diabetin göz zədələnmələri falan bunlarda. Bilirsən, mən bir məsələni xatırladım. Bugün bizi izləyənlər, gözündə katarak adlı bir problemin olduğunu bilənlər, ya da ki, Sevdə xanım deməsindən sonra özündə bunun əlamətlərini duyanlar. Ekranda telefonları təqdim edirik. Buyurub zəmrə bilərsiniz, 585-35-15. Ölkənin hər yerindən pul ödəmədən bu nömrəyə zəng vurub efirə qoşula bilərsiniz. Bu öz yerində. Bir də noyabr ayı ərzində tam olaraq noyabr boyu davam edəcək. Bəli, yoxsa, bəli. Eləmi? Spero Hospitalda. Spero Hospital haradadır? Şamaxinka dediyimiz bir ərazidə yerləşir. Əvvəllər başqa bir adla məşhur idi. Onu da deyək, yəni cəmat əvvəllər Dabramet olaraq tanıyırdılar. İndi Spero Hospital olaraq fəaliyyət göstərən mərkəz və bu illərdə artıq həmin ərazidə ün salmış bir yerdir. Spero Hospitala üz tutmaqla məhz elə Sevdə xanımın gözlə bağlı müayinələrindən 50% endirimlə yararlana bilərsiniz. Əgər hansısa əməliyyata ehtiyac duyularsa, noyabr ayı ərzində 30% endirimlə bu xidmətdə sizə təklif olunacaq. Bununla da yararlana bilərsiniz. Ekranda məhz həm öz telefonlarımız var, həm də Sevdə xanımın əlaqə vasitəsi var ki, birbaşa sualınızı özünə ünvanlaya bilərsiniz. Bu gündüzdür, müəyyən bir yaşı haqqlanmış insanların problemindən danışırıq dedik. Amma o demək deyil ki, məsələn, sizin 20 yaşınız varsa, siz zəng vuracaqsınız bizə, biz deyəcək ki, yox, siz qoyun, bu sahib deyil. Yəni, istənilən gözlə bağlı sual, əsas məsələ gözlə bağlı olsun. Bugün göz mütəxəssisi qonağımız var. Sualınızı eşitməyə hazırıq. Hələlik kataraktan başlamışıq. Verişin sonuna doğru bir neçə göz problemi barəsində adətən söhbət açılır və mövzunun içində mövzu çıxır. Sizdə də hər hansı bir narahatlıq varsa işləyək. Kataraktı. Yəni, Ümrə, mən bir də əlavə eləmək istəyirəm. Yəni, dediyimiz kimi yaşlıların xəstəliklərindən danışırıq. Amma bu, yəni, bu keçən verilişimizdə də demişdi. Yəni, həttən artıq çox müraciətlər olduğuna görə, insanlarımızın vəziyyəti ilə bağlı, problemlərlə bağlı çox olduğuna görə bu kampaniyanı, yəni noyabr ayına da tətbiq elədik. Amma bu, bütün əməliyyatlara, yəni tək katarakta glaukoma deyil, göz dibi əməliyyatlarına, eksimer lazer eynəkdən azad olma əməliyyatlarına, xüsusi endirimlər var, yəni 30% endirimlər hamısına tətbiq olunur. Uşaqlarda olan çəp gözlülük, hər hansı bir kanal tıxanıqlığı problemlər bütün müayinələrdə, hətta məsələn göz içi intravitreal inyeksiyalar, yəqin ki insanlarımız bilirlər hansınası kiməsə lazımdır, bunlara da endirimlər var. Xüsusi lazer müalicələri var, bunlara da endirimlər var. Yəni ki bütün yəni bu müayinələr gözlə bağlı bütün problemlərə mərkəzimizdə, yəni Spero Hospitalda endirimlərimiz var, bundan yararlana bilərlər insanlarımız. Keçək mövzuya yenə. Katarakta. Yəni, nəyə görə həmişə kataraktadan başlayırıq? Yəni, yaşlı insan deyəndə... Sayına görə mi? Bəli, yəni çoxdur, həttən artıq çoxdur. Yəni, bunu mən daha çox insanlarımızın, belə deyək, yəni daha çox gecikmiş formalara rast gəlirik. İnsanlarımızın məlumatı az olduğundan mən fikirləşirəm. Və insanlarımıza belə bir xüsusiyyət var ki, bugün tutaq ki, gözündə problem var, artıq bulanma başlayıb, yəni hər hansı bir görmədə dəyişiklik var. İnsanlar həkimə getməkdən çəkinirlər. Sabaha keçər, sabaha duman azalar. Bəli, elə problemlər var ki, gözdə dumanlanma əmələ gəlir, səhərə keçir, var elə problemlər. Amma katarakt elə olmur heç vaxt. Xeyr, gözün təzyiqi qalxır və gözün bədənin təzyiqi qalxır və təzyiq damarlarda daralma verdiyindən müvəqqəti olaraq gözdə duman hissi, hətta görmənin itirilməsi, bəzi hallarda görmənin itirilməsi də ola bilər, onlar qaydan. Amma bugün dedim ki, sabaha keçər və sabaha keçmir, biri günə keçmir, bir aya keçmir, iki aya keçmir, axır burada nəsə ciddi bir problem var. Ya katarakta var, ya glaukoma var, ya hər hansı bir göz dibində dəyişikliyi var, ya buynuz qışada hər hansı bir dəyişikliyi var. Yəni, ümumiyyətlə, yaşlı insanlar müəyyən yaş qrupundan sonra təzyiqlərini ən azından ayda bir dəfə poliklinika şəraitində ölçsələr, yəni poliklinikamızda bu dəqiqə aparatlar var təzyiq ölçməyə, ölçsələr mənim məsləhətim budur insanlara. Biz sizin digər məsləhətlərinizi birazdan eşidəcəyik. Reklam fasiləsinin vaxtıdır. Reklamın ardından qayıdırıq studiyaya. Bu kataraktın əməliyyatları necə aparılır?
Burada nə olar, nə olmaz, kimə olar, kimə olmaz, bu proses nə qədər davam eləyir, prosesdən sonra sağalma müddəti nə qədər davam eləyir. Bütün bunları müzakirə eləyəcəyik, reklamlar. Yıxılmış. Oftalmoloq Sevda Hümmətova ilə yaxşı tutardıq. Gözləydi. Göz həkimi burada da mı, həll eləyərik. Sevda Hümmətova ilə biz burada gözlə bağlı müzakirəmizi davam etdiririk. Mövzu kataraktla bağlı idi. Müəyyən bir yaşda insanlar artıq kataraktdan qaça bilmirlər. Belə deyirlər və getdikcə də kataraklı xəstələrin sayı artır. Həyat tərzindən asılıdırmı kataraktın yaranması? Maddələr mübadiləsindən, həyat tərzindən. Həyat tərzindən müəyyən tutaq ki, elə bir dərmanlar var ki, xəstələr o dərmandan istifadə edirlər, o katarakta verir. Ən çox hormonal dərmanlar istifadə edən insanlarda və uzun müddət revmatizmi olan, revmatoid artridi olan, podaqra falan, yəni bu xəstəliklərdə həmin pasiyentlər uzun müddət hormonal dərman qəbulu dərman içirlər və bunlarda hormonal katarakta deyilən katarakta əmələ gəlir. Hormonal katarakta. Bəli. Hormonal yəni, dərmanların tərzi... təsirindən yaranan katarakt. Bəli. Məsələn, siqaret çəkən insanlarda, içki içən insanlarda buna daha çox təsadüf eləyirik kataraktaya. Şərait, yəni iş şəraitimi falan ən çox tozlu yerlərdə işləyən insanlarda daha çox təsadüf oluna bilər. Yəni bu faktorlar var. Etiologiyasında bunları kataraktada bunları görə bilərik. Və bu sübut da olunub. Yəni, insan həyat tərzi, onu katarakta yarada bilir. Bəli, insan həyat tərzi, bəli, katarakta yarada bilir. Bu dəqiqə katarakta heç bir qorxulu söz deyil, yəni tibbdə. Kataraktanın çox insanlar qorxurlar ki, katarakta əməliyyatı, yəni böyük bir şey. Yox, yəni gözlə bağlı istənilən müdaxilədən bəli, qorxurlar. Yəni burada əslində katarakta məsələsi deyil, gözlə müdaxilə məsələsi. Bəli. Yəni o katarakt problemi desəydiniz ki, barmağın burasında olur, yəni insan o qədər vecin olmaz deyir, barmaqda gənə insanlar. Yəni bu göz olanda insan biraz çəkinir. Çox kiçikdir, çox balaca bir orqandır. Hətta biz özümüz kolleqalarımızla oturub danışanda belə öz sənətimizə özümüz də bəzən təəccüblənirik ki, balaca bir gözün üzərində mikroskopda işləyirik. Yəni əlbəttə ki, balaca olmağına baxmayaraq həddən artıq çox problemləri var. Həddən artıq və bir şey var. Yəni göz həkimlərinin üzərinə böyük bir məsuliyyət. Bəli, biz insan həyatı ilə oynamırıq. Biz görməklə işləyirik. Əslində birbaşa insan həyatına oynamaq kimi bir şey. Hardasa. Çünki insanı həyata bağlayan bəli. Orqanlardan birisidir. Bəli, görmə, ümumiyyətlə göz və görmə orqanı böyük bir şeydir insan üçün. Yəni, insan informasiyanın 90%-ni gözlə alır. Bu, yəni 90%-ni gözlə almaq həqiqətən də artıq olan bir şeydir. Və təsəvvür edin, informasiya 90% gözlə gəlmirsə, deməli, gözdə problem var. Və bu çox böyük bir dövrümüzün, belə deyək, oftalmologiya həm də mikrocərrahiya olduğuna görə çox çətin bir sahədir və insanlar yəni hər bir xəstəliyin müalicəsi birinci profilaktikadan gəlir. Yəni belə deyək də. Kataraktaya qayıdırsa sözünüzü kəsirəm. Məsələn, əgər ilkin yetişməmiş kataraktan əməliyyat edirsə və yetişmiş kataraktan əməliyyat edirsə, yetişməmiş kataraktan əməliyyat müddəti tutalım 5-7 dəqiqə çəkirsə, artıq yetişmiş, orada artıq kəsik olur. Yəni biz bunu o dünən məsələn verirsiz. Siz onu bizə deyəsiniz də. Baxın, mən əminəm ki, çox insanda bu sual yaranır. Katarakt dediniz bayaq. Bəli. O katarakt dediyimiz şey bu nahiyələrin arxasında gözün bülurunun bulanması və prinsip olaraq bəli. Siz əməliyyatda bunu buradan belə götürürsünüz, yerinə bunun suyun içinə qoyursunuz. Mən zəhmət olmasa bu gözü götürəcəm buradan, çünki bağlı bir şey, siz onu əlinizdə saxlayın. Yəni bu gördüyümüz kimi belə götürsək bağlıdır, zəhmət olmasa operatorlarımız göstərsinlər. Yəni ki, biz gözü kəsmədən bu əməliyyatı balaca bir iğnənin ucu boyda dəlik təsəvvür eləyin. Buradan gözə giririk, gözün o mərkəzinə, bax gördüyümüz bu mərkəzinə, Murad müəllimin əlində bax, bu hissədən girib, həmin bunu balaca bir iğnənin ucu ilə sovurub çıxardırıq, fakoemulsifikasiya əməliyyatı. Amma, o yetişsə belə? Yetişsə belə, bəli. Amma axı, tam elə hallar olur ki, tam bərk olur. Buna katarakta nigra hətta, qara katarakta da deyirlər. Yəni bu hallarda artıq biz bu mikro, yəni ki, kiçik iğnə ilə keçə bilmirik gözə və məcburuq gözü kəsək. Və əlbəttə ki, bu əməliyyat olanda əməliyyat müddəti artır, artıq gözdə kəsik olur, ola bilər tikiş olsun. Yəni bu
əməliyyatın necə deyim sizə, vaxtını və ağırlaşmalarını, həkim tərəfindən olan çətinliyi, xəstə tərəfindən olan əməliyyatdan sonraki müalicə müddətini uzadır. İnandırım sizi ki, texnikanın, 21-ci əsrdə yaşayacaq və texnikanın inkişafına baxmayaraq, hələ də qara kataraktla müraciət edən xəstələrimiz var. Bilirsiniz nəyə görə? Çünki belə sözlər yayılır və yəqin ki, bunu çox adam da eşidib. O sizin dediyiniz yetişməyi məsləhətdir. Yetişməndən ətdirməyin, yetişmədən niyə pul verirsiniz ki? Yəni, yetişməyəndə olan sonra yenə yaranır. Yəni, bu sözləri siz məndən daha çox eşidərsiniz. Biz hətta göz həkimlərindən bunu eşidirik, nə mənada? Mən getdim göz həkiminə, həkim dedi ki, qoy yetişsin, para yetişsin. Yetişəndə artıq biz o bərk kataraktanı, bərk bülluru gözdən çıxarda bilmirik. Misal, o yetişdirəndə daha çox mu pul qazanır, ona görə bəzilər belə deyir? Yox, qətiyyən. Yəni, elə həkimlər var ki, məsələn, cərrah olmayan həkimlər, damcılar, xüsusi damcılar yazılar. Amma damcılar kataraktaya kömək eləmir, heç bir damcı. Kataraktanı geri, hələ kəşf olunmuyub o damcı, hələ yoxdur, bütün dünyada yoxdur. Saxlamaq olmur, başladısa saxlamaq olmur deyir. Yox, elə katarakta var ki, əmələ gəlir və artmır, az-az artır. Elə kataraktan növ var ki, travmatik kataraktalar. Bugün travma aldı insan, hər hansı bir kontuziya aldı, katarakt əmələ gəldi və elə bir inkişaf eləyir ki, elə bir tez, o həmin o denaturasiya, yəni katarakta nə deməkdir? Katarakta büllurda olan zülalların pıxtalaşması deməkdir, yumurta ağının bərkiməsi deməkdir katarakta. Bu elə bir tez baş verir ki və travma alan xəstələrdə bir günün içində tam bulanır. Tam bulanır. Və yəni, mən nəyə gətirib çıxardıram? Yəni, insanlar vaxtında bir az gözündə duman əmələ gəldi, bir az gözü duman gördü, müəyyən o gözdə problemlər hiss eləyən kimi həkimə müraciət eləməlidirlər. Fərqə yoxdur poliklinikaya, fərqə yoxdur hara, yəni göz həkiminə müraciət eləsinlər, diaqnoz qoyulsun onlara ki, hə, burada katarakt da var, bu əməliyyat olunmalıdır. Yaxşı. Əgər onun əməliyyatından danışırıqsa Bəli. Və bu yetişməmiş formada aparılması daha məsləhəti deyirsinizsə? Yetişməmiş formada aparılması daha məsləhəti. Bir faktı da deyim sizə. Yəni, yetişməmiş olursa, yəni başlanğıc və yetişməkdə olan növlərdə linzalar, gözə qoyulan... Yetişmək əslində bunun bir var, yumurtanın ağını təsəvvür edəyən, o yumurtanın ağının bir var şəffaf halı, bir də var ki, biraz belə istəyə düşəndə artıq tütləşdiyi forma, O tüntləşməyi yetişməyə deyirlər də, prinsip olaraq, yəni bir anlada bilərik, ağarması. Həqiqətən də ağarır, yəni mirvari suyu da. Və bir şey var, bir nüansı da deyim sizə, bir məsələni də deməliyəm, yəni bu da çox insanları maraqlandırandı, yəni gözə qoyulan linzalar. Gözə linza qoyulmalıdır, bu mütləqdir. Əgər bunun əvəzində gözə süni büllur qoyulmursa, orada görmədən söhbət gedə bilməz. Çox az görmək olur xəstələr. 2 metr, 2 metr görürlər və qalın bir şişə baxırlar. Tam çıxartmaq və oraya heç nə qoymamaq məntiqi də varmı? Var, amma düzgün deyil. Onu da eləyənlər var. Keçmişdə olunurdu əməliyyatlar, yəni çıxardıb heç bir şey qoymamaq, saxlamaq və xəstələrə müsbət 10-15 şişə yazmaq, eynək yazmaq. Və bu sözü demək istəyirəm, yəni bizdə həmişə belədir, sualdan həmişə sual yaranır. Yetişməkdə olan kataraktanı əməliyyat eləyirik, sünün bülur qoyuruq və artıq yetişmiş bülur əməliyyat eləyirik. Linzalar fərqlidir. Yəni, əgər əməliyyat kəsi ilə aparılırsa, bu linzalar daha, o biri linzalar daha innovasiyalı, daha müasir linzalardır. Yəni, balaca dəlikdən implantasiya olunan linzalar. Daha elə linzalar var ki, xəstəyə gözünə implantasiya eləyirik, qoyuruq. Bu xəstə həm yaxını, həm ortağını, həm uzaq məsafəni aydın görür. Belə linzalar da var. Bəli. Amma artıq əgər kəsik olursa gözdə, yəni çox yetişirsə, kəsik olsa, bu linzaları biz qoyuruqsa da həmin effekti ala bilmirik. Çünki kəsilir göz və o kəsik nə olur? Hər hansı bir istənilən bədəndə olan kəsik çapıqlaşır. Orada göstərə bilərsiniz. Hə, burada göstərim. Gözün, əgər biz əməliyyat eləyəndə biz gözü bu halda görürük, zəhmət olmasa göstərir. Bunu belə üzünü çevirək, çünki görməyəcəklər, üzünü yuxarıda. Belə eləyədə. Burada göstərə bilərsinizmə? Hə, burada da göstərə bilərəm. Yəni, kəsik bu gözün üstü, yəni cərrah bu tərəfdədirsə, kəsik buradan aparılır. 2 mm məsafədən, balaca 6 mm kəsik aparılır. Və o kəsikdə, o da oradadır, kəsik aparılır, yəni gözün içinə girilib, qaşıqla çıxardılır.
Yəni bildiyiniz əlbəttə ki cərrahi instrument, bildiyimiz yediyimiz qaşıq yox, cərrahi instrument. Yəni bu göz üçün daha zədəli bir əməliyyat növüdür və burada qoyulan nizalar tamamilə fərqlidir. Həm kəmiyyət tərəfdən, həm keyfiyyət tərəfdən bu linza, öbür linzalardan fərqlidir. Ona görə insanlar geciktirməsələr daha yaxşı olar. Gözlərinə olan bir var balaca bir dəlik, bu heç əməliyyat deyil. Gəldən o laparoskopiya deyilən ümumi cərrahların əməliyyatı var. Heç bir böyük kəsik olmadan. Böyük kəsik olmadan balaca bir kəsikdən. Bu da əslində laparoskopik bir şeydir. Bəli, ancaq mikrodur bu. Onların o laparoskop cərrahların fərqi odur ki, onlar baxırlar ekrana əməliyyat edirlər. Biz isə bilavasitə mikroskopdan baxırıq. Bizə gözün özünə baxmırıq, mikroskopdan baxırıq, bəli. O bizim gələcəkdə siz də kameraları bu sistemə keçirsiniz. Kameralar bu da artıq var, artıq var. 3D sistemi var. Hansı ki həm mikroskopa baxırıq, heç bir ekran mikroskopun verdiyini vermir. Heç bir ekran. Amma 3D deyilən sistem var. Belə deyək, hələ ki Azərbaycanda tam inkişaf eləməyib, amma bu dəqiqə hal-hazırda o yollar aparılır, amma xaricdə artıq tətbiq olunub, yəni cərrahlar baxaraq, ekrana baxaraq, amma istənilən halda yenə də yəni mikroskopdan istifadə olunur. Daha yəni daha innovasion əməliyyatlar daha yaxşı. Onu sizdən öyrənmək istəyirəm. Deyək ki, bu yetişməyib, insan da cavandır. Bəli. Siz ora o billuru qoydunuz. Aha. İnsan o billurundan yaşamağa başlayır. İnsan orqanizmi dəyişilir, o gözün qıraq hissələri başlayır qocalmağa, uzanmağa, dartılmağa, əyilməyə, neynəməyə. Bülür, amma sünni bir şeydir, o belə qocalmır. Bəli. Müəyyən ildən sonra, bir neçə ildən ya da bir neçə 10 illikdən sonra onu oradan çıxartmaq, dəyişdirmək, gələcədə yenisi ilə əvəz eləmək ehtiyacı olurmu? Ya da o köhnəlirmi? O da xarab olurmu? O köhnəlmir. Maliyyə tərəfdən neçəyə olur olsun, çünki müxtəlif linzalar var, müxtəlif qiymətli linzalar var. Əlbəttə ki, indi mən o linzaların qiymətini deməyəcəm. Amma bildiyimiz kimi, maddi tərəfdən aşağı və yuxarı olan linzalar var. Fərqi yoxdur aşağı və yaxud qiyməti daha çox olan və yaxud az olan. Onlar xarab olmur. Yaxşı, amma qiymətin aşağı çox olmasının linzada effekti nədə fərq edir? Deyirsiniz necə? O qiymət məsələsi belədir ki, bu gözün içinə qoyulur və hətta ucuz olan linzalar da keyfiyyətsiz deyil, ola da bilməz. Çünki bu orqanizmdir. Orqanizmə normal bir materialdan olan bir şey qoyulmalıdır. Sadəcə bahalı linzaların müəyyən üstünlükləri var. Məsələn, qoruyucu təbəqə var. Günəşçi şüalarına qarşı qoruyur. Sarı qoruyucu təbəqə var. Bahalı linzalarda bunlar olur. Sonra elə linzalar var ki, onlar multifokaldır. Yəni ki, bir neçə fokusu var. Onlar niyə bahadır? Çünki onların istehsalı çətindir. Və istehsalı çətin olduğundan. Onlar daha çox funksiyaya xidmət edir eyni zamanda. Hə, yəni ki, onların şüa sındırmağı müxtəlif olduğuna görə onlar həm yaxını, həm uzağı, yəni xəstəyə, yaşlı insana, 75 yaşında, 80 yaşında, 90, 100 yaşında insana biz 15 yaşında, 20 yaşında olan insanın gözünü veririk bu linzalarla. Amma linza xarab olmur. İstər maliyyə tərəfdən aşağı olan, istərsə də yuxalı olan. Sadəcə nə ola bilər? O göz qocala, orada toxumalar zəifləyə bilər, həmin o kisə yumşala bilər və linza yerini dəyişə bilər. Linza yerini dəyişərsə də, əməliyyatla yerini otuzdurmaq olur və yaxud da qaldırıb gözün içində onu tikmə əməliyyatı tikirik. Yerini dəyişə bilər. Arxasında linzanın, bülurun özündə yox, bülluru qoyduğumuz kisədə el arasında ikinci çox sual verirlər. Doktor, kataraktadan sonra təzədən katarakta əmələ gələ bilərmi? Xeyr, biz onu çıxartmışıq. Biz artıq gözün içindən bülluru çıxartmışıq. Yəni, burada nə əmələ gələcək? Bülur yoxdur gözün içində. Amma arxada pərdə var. Hansı ki, biz o pərdənin içinə qoyuruq süni bülluru. O pərdədə bulanma ola bilər. Onun da çarəsi çox asandır. Heç bir əməliyyat otağında yox. Adi halda, mikroskop altında yağ lazerlə həmin o hissən, lazer yöntəminlə onu biz açırıq. Çox asan bir prosedur. Lazer dediyiniz, o belə deyək, lazer texnologiyası istifadə olunur. Bu da lazer adlanır. Bu da lazer adlanır. Yəni, belə deyək də, yandırıcı bir şeydir. Bəli, bəli. Öbürsə, bütün kapalı əməliyyatlar bəzən lazer adlandırılır və belə deyirlər. Bəli. Hətta kataraktan özü, o bildiyiniz o müasir əməliyyatlar, o da lazerdən aparılmır. O, fakoemulsifikasiya üsuludur. Yəni, necə o bor maşını deyilən diş həkimlərində maşın var, eyni funksiyanı aparır və eyni cür həmin o bülluru xırdalayaraq gözdən soğurur.
Aydındır. Bu kataraktın əlamətlərini bayaq sadalayırdı. Bunu özündə görənlər, yaşayanlar, həkimin bayaq dediyi, həmin o yetişdirmə mərhələsinə çatmadan müraciət etməyiniz vacibdir. Bizim bugün müzakirə mövzumuz təkcə kataraktı deyil, onu da vurğulayaq. Ümumiyyətlə, müəyyən yaşı haqlayandan sonra insanların yaşaya biləcəyi göz xəstəliklərindən danışırıq. Siz ekranda təqdim elədiyimiz nömrələrə buyurub zəng vura bilərsiniz. Bu nömrələr vasitəsindən canlı yayıma Sevda xanıma suallarınızı verə bilərsiniz. Mən bayaq demişdim, bir daha xatırlatmaq istəyirəm. Noyabr ayı ərzində əgər hər hansı bir göz müayinəsinə üz tutsaz, göz əməliyyatına ehtiyac duyularsa, Spera Hospitalda Sevda xanım tərəfindən bu xüsusi endirimlərlə həyata keçiriləcək. Müayinələrə 50%, əməliyyatlara 30% endirim tətbiq olunacaq. Siz bu fürsətdən istifadə edə bilərsiniz. Bizim telefona da zənglər gəlir, əməkdaşlarımız mən işləyirəm. İndi biz birazdan o sualları da aydınlaşdıracağıq. Reklam fasiləmizdə olacaq. Reklamlardan qayıdandan sonra studiyada digər göz xəstəliklərindən danışacağıq. Yaşın gətirdiyi digər xəstəliklərə toxunacağıq. Qısa reklam fasiləsi. Sevda xanım studiyamızdadır. Göz problemlərini müzakirə edirik. Əgər siz də müəyyən yaşa bağlı olaraq göz problemlərindən əziyyət çəkirsiniz, müəyyən bir yaşa haqlamısınız, ya bulanıq görürsünüz, ya yaxını görmürsünüz, ya uzağı görmürsünüzsə, ya da digər göz narahatlıqlarını yaşayırsınızsa, diqqətli olun və suallarınızı aydınlıq gətirməyə hazırıq. Az əvvəl katarak barədə danışırdıq. Katarakla bağlı burada Amerikanı kəşf eləməyəcəyik. Yəni, katarak kifayət qədər tanınan bir xəstəlikdir. Katarak demək olar ki, təxminən hər ailədə kimdəsə olan bir xəstəlikdir. Və kataraktın müalicəsi, kataraktın əməliyyatı məsələləri belə deyək də, yeni kəşf olunan bir şeydir, artıq illərindən həkimlər bunu aparırlar. Amma kataraktan bağlı bir sual var ki, bu hər zaman həkimlərə ünvanlanır. Soruşurlar, yaxşı, biz gəldik katarakt əməliyyatı elədiz. Əvvəl bulanaq görürdü, ya da başqa bir göz problemimiz var idi, narahatlığımız var idi. Və salam, hər şey olacaq anadan gəlməmmi? Bu ilə bitəcəkmi? Bilirsiniz nə? Ya da niyə ondan sonra bəzən problem davam eləyir? Bəli, bu da çox. Siz, Murad, mən bəzən verdiyiniz, əksər hallarda verdiyiniz suallar elə bil ki, həqiqətən insanların çox fikirləşdiyi suallardır. Mənim ürəyimdən keçən suallardır, hansı ki, çox insanlar arasında yalanıb. Hə, gəlir əməliyyat olur. Məsələn, 10 nəfər əməliyyat olursa, onun 8-ində, məsələn, problemsiz olur. Deməli, göz sağlamdır, gözün arxasında problem yoxdur. Gözün ancaq problemi kataraktadır və katarakt əməliyyat eləyəndən sonra bu xəstələrin görməsi 80-100%-ə qədər qalxır. Amma elə insanlar var ki, məsələn, diabetləri var və diabet artıq gözə fəsad. İndi ondan birazdan danışacaq o fəsadlardan. Yəni, bu tək göz mürəkkəb bir orqandır. Hər hansı bir problem, yəni kataraktadan başqa hər hansı bir olan problem, üzə çıxır. Məsələn, katarakt əməliyyatından sonra insanlarda belə bir problem yaranır. Gözün qabağında uçuşan ləkələr. Əsasən də yaşlı insanlarda. Gözün içində şüşəvari cisim, orada o biri gözün içində, Murad mənim, hə, bax o. Bax, şüşəvari cisim deyilən bir şəffaf bir belə deyə toxuma var və bu gel kimi bir şey. Gel kimi bir şeydir, bəli. Və bu geldə o nöqtə kimi uçuşan materiyal maddəsinin dəyişikliyi nəticəsində olan dəyişikliklər olur. Və o dəyişikliklər katarakta büllur onun qabağını tutduğuna görə, bulanmış olduğuna görə görünmür. Əməliyyatı eləyəndən sonra onlar üzə çıxır. Xəstələr fikirləşirlər ki, əməliyyat oldu, nəsə ağırlaşma mı oldu, nəm oldu, mən bu nöqtələri görürəm. Amma kökündə o məntiqi əslində bir səbəb var. Bəli, arxasında həmin o bulanmalardır. Bu bulanmalar elə bir qorxulu bir şey deyil. Yaxşı, gəlin belə eləyək edəm. Bu bulanmalar ya da kataraqt əməliyyatından sonra yaşan biləcək digər narahatlıqlar barəsində birazdan danışaq. Bir zəngimiz var, izləyicimiz telefon xəttində bayaqdan gözləyir deyirlər. Mahirə xanım telefon xəttindədir. Mahirə xanım, salam. Salam, hər birinizi salamlayıram. Təşəkkür edirik, buyurun. 57 yaşım var, 35 ildir qlaukomadan əziyyət çəkirəm. Sol gözümü 15 il öncə itirmişəm. Sağ gözdə 4-5% görmə var. Ancaq başqa sualım var. Gözümdə 3 ildir yapışma, yəni yırtıq aşkarlanıbdır. 3 aydan bir tomografiya olunur, hələ ki stabildir. Bu yapışma haqqında soruşmaq istəyirəm, yapışma nədir, nə təhlükəsi var, əməliyyat olmazsa görmə bərpa oluna bilərmi?
Bir de bir sualım var. Gözde kopma ne zaman baş verebilir? Çok sağ olun, teşekkür ederim. Bir saniye səbreleyin. Bir saniye dəstək yazmayın, səbreleyin. Mahirə xan, suallarım var sizə. Deməli, birinci dediniz ki, gözünüzdə bir gözünüz tamamilə görmür. O biri gözünüzün görməsi neçə faizdir dediniz? 4-5 faiz açıqsız görür. Ancaq eynəklə 70 faiz görür gözünüz. Eynəklə 70 faiz görürsünüz və dediniz gözünüzdə dəliyi var. Elə mi dediniz? Yapışma xəstə, yapışma mənə dedilər də, həkim yapışma dedi. Aha. Bir kildə aşkarlanıbdır. Tamam, başa düşdüm. Çox sağ olun. Deməli, mən onda sizin sualınıza, birinci sualınıza cavab verəcəm, sonra ikinci sualınıza. Birinci sualın əgər makulada dəlik varsa və o eynəklə 70% görürsə və tomoqramma yəqin ki, o sitə eləyirlər periodik olaraq və o əgər 70% varsa ancaq həkimin nəzarəti altında olmaq lazımdır. Ən azından ayda bir dəfə həkimin nəzarəti altında olub, həkim məsləhət görərsə o sitə şəkli çəkilsin, hər dəfə tomoqramma eləməyə ehtiyacı yoxdur və o görmə düşərsə, çünki bir gözünüz var, tam ehtiyatda olmaq lazımdır. O görmənizin düşdüyü halda, görməniz 20-30-10% cən düşdüyü hallarda o zaman əməliyyat, gözdüb əməliyyatı, yəni makular dəliyin bərpası əməliyyat aparılmalıdır və ümumiyyətlə, baxılmalıdır parametrlərə, nə dərəcədədir, o dəliyin ölçüsü mənim əlimdə sizin o siçi şəkilləriniz yoxdur, tomoqramma şəkilləriniz yoxdur, dəliyin ölçüsünə görə. Görməniz 70% isə deməli, dəliyin ölçüsü elə də böyük deyil. Nəzarət altında olsaz daha yaxşı olar. Bu birinci sualınızın cavabı. İkinci sualınız odur ki, torluq işarda qopma. Torluq işarda qopma, Murad mənim, çox böyük bir temadır. Özünüz bilirsiniz ki, mən gözdə bir mütəxəssisiyəm, cərrahıyam. Yəni, bu barədə verilişlərimiz də olub. Torluq işarın qopma səbəbləri çoxdur, həddən artıq çoxdur. Bu, travmatik ola bilər, bu, diabetik qopmalar həddən artıq çoxdur. Yəni, ümumiyyətlə, qopma 3 əsas başlıca 3 qrupa ayrılır. Bu, travma nəticəsində spontan olaraq da ola bilər, hər hansı bir gözdə dəlik olarsa. İkinci, şəkərli diabetlərdə bu traksiyon qopmadır və eksudativ qopmalar var bədəndə olan hər hansı bir xəstəliyin nəticəsində hormonal balans, maddələr mübadiləsi pozulduğundan eksudativ qopmalar ola bilər. Yəni, bu qopmaların iki növü, travmatik və yaxud spontan və diabetik qopmalar mütləq əməliyyat olunmalıdır. Bunları əməliyyat eləyirik vitreoretinal cərrahi olaraq. Eksudativ qopma isə müalicə olunur həm ümumi həkim tərəfindən, yəni başlıca səbəbi müalicə eləyir, həm də biz tərəfindən. Yəni, qopma deyilən bir şeyin tamamilə müalicəsi mümkündür. Qopma nədir? Torluq işanın, bax, bu gördüyümüz, bax, bu gözün kəsiyidirsə, bu hissədir, bəli, o hissədir. Bu hissənin qopması, yəni yerindən, xariyada deyilən, dışarıdan ayrılması deməkdir. Bəli, qabağa gəlməsi deməkdir. Və bunun da bir mənalı, əgər qopubsa, iki halda, iki böyük qruplarda əməliyyat edirik. Eksudativ qopmadan başqa. Diabetik qopmalar daha çox yayılıb. Gəlin bu temanı salaq, indi xanıma da deyək ki, bu barədə indi danışacaq verilişin, yəqin ki, sonlarında danışacaq, yəni yaşlı insanların xəstəliyi olaraq, diabetik qopmalar olaraq. Əslində, yaxşı bir şey bizə xatırlatdı. Çox, xanıma təşəkkür edir. Problemi olsa da bizə vaxtında xatırlatdı bunu. Bəli, problemi də ciddidir, problemi də ciddidir. Yəni, makular dəlik deyilən bir xəstəlik başa düşdüm xanımın dediyinə görə. Bu da yaşlı insanlarda daha çox olur, rast gəlinir və bu progresivləşən xəstəlikdir. Dəlik get-gedə böyüyə bilər, görmə həddən artıq aşağı düşə bilər. Biz belə halda nə edirik? Dəliyin ətrafında nazik, soğan pərdəsindən də nazik olan pərdəni mikroskopik təsəvvür edin ki, bu mikroskop dəfələrlə böyüdülmüş mikroskop altında işləyərək çox incə bir cərrah, Əl hərəkətinin siz onu orada soyuruq, bəli-bəli, mikroskopdan baxaraq. Yəni, çox çətin əməliyyat, gözün ən çətin əməliyyatlarından biridir. Artıq ora çatıb bunun həmin o qışanın ILM qışası deyirlər, bunun soyması. Soyuruq ki, o dəliyin ətrafında olan gərginlik, gərilmə azalsın və dəliyi bitişsin. Və belə bir şey təsəvvür edin, o elə bil ki, bir qışa hər tərəfdən gərilib və dartır dəliyə əmələ gətirilir, bir parçada təsəvvür edin. Bu, həmin hissəni soymaqla həmin o dəliyi birləşdirməyə çalışırıq. Və burada yenə deyirəm, mən məsələn, elə dəliklər var ki, baxmırıq görməyə, 70% görməyə nədən əməliyyat edirik, amma xanımın bir gözü var. Ona görə də çox ehtiyatla yanaşmaq lazımdır.
Allah şəfa versin deyirik. Təşəkkür edirik zənginizə görə. Məhz sualınız o mənada yerinə düşdü ki, biz bayaqdan kataraktan danışırdıq. Bizi izləyənlər, məsələn, yanlış anlamasınlar, istənilən, müəyyən yaşı haqqlayan insanlardır. Və ümumiyyətlə, istənilən göz problemi ilə bağlı sualınızı bugün bizə verə bilərsiniz. Bayaq katarak barəsində çox kiçik bir şey var idi. Orada yarımçıq qaldıq, zəngi cavablandırdıq. Bəli. Yəni, katarakt əməliyyatından sonra, əgər sizin gözünüzdə hər hansı uçuşmalar, bir görürsünüz nələrsə uçuşur, bulanıqlıq kiçik, yəni belə şeylər olarsa, bu əməliyyatla ya da əməliyyatın səhv aparılması ilə bağlı bir şey deyil, deyir Sevda xanım. Bəli. Bunun məntiqi olaraq da biz açıqlamasını verdik ki, bunun arxasında olan, bu layihədə olan problemləri biz əvvəl görə bilmirdik. Bu qabaqdakı, öndəki isə ümumiyyətlə bizi görmək imkan vermirdi. İndi o təzələnəndən sonra burada nə varsa bunu açıq aydın biz hiss etməyə başlayırıq və bu zaman onu biz görürük. Bəli, və yaxud da gözün dibində olan qansızmalar, diabetdən olan qansızmalar, yəni hər hansı, məsələn, xanımın dediyi makular dəlik. O makular dəlik spontan olaraq, yəni belə deyək, xəstənin, yəni onun heç bir əməliyyatla əlaqəsi olmur, arxada dəlik əmələ gəlir, dəlik ola bilər. Sonra, məsələn, xəstənin təzyiqi əməliyyat vaxtı ola bilər, əməliyyatdan sonra gözünə qan sıza bilər və bu hallar olur. Amma əksər hallarda, əlbəttə ki, katarakt əməliyyatından sonra 100% görmə təmin olunmalıdır. Gözdə bir problem yoxdursa və əməliyyatda ağırlaşma olmayıbsa. Aydındır. Kataraktdan sonra yavaş ökəcə deyər problemlərə. Yaşlı insanların daha çox üzləşdiyi və daha ciddi xəstəliklərdən hansına nəzər etdirək, qlaukomaya mı toxunaq, yoxsa... Biz qlaukomaya toxunaq, istəyirsiniz öndən başlayaq. Hətta biz əslində öndən başlamadıq, kataraktadan başladıq, ona görə ki, çox yəni. Bizim boynuz qışa problemləri ola bilər. Yəni, belə deyək, gözün önündən, sürpək fizik olaraq, yəni ön tərəfində bu hissələrin... Hə, bax, bu boynuz qışa... Onların zədələnməsindən, onların problemindən gedir. Bəli, yaşlı xəstələrdə degenerativ dəyişikliklər deyilən bulanmalar olur. O biri gözün boynuz qışa, bax, boynuz qışa şəffaf. Yəni, onun üzərinə taxsas ki, insanlar başa düşsünlər. Bəli, orada hər hansı bir bulanmalar ola bilər, degenerasiyalar, yaşda əlaqədar olan degenerasiyalar. Yəni, bu mövzunun üstündə çox qalmayacaq. Çünki bunun müalicələri var. Yəni, müalicələri xüsusi damcılar var. O damcılardan istifadə edirik. Ən azından, məsələn, vitamin A tərkibli, vitamin A, Y tərkibli nəmləndirici dərmanlardan istifadə edirik. Və bunlar fonda əgər daha çox, onun o progresivləşməsini azaldırıq. Və yaxud da əgər artıq bulanma olubsa boynuz qışada, bu boynuz qışa dəyişilməlidir. İndi bu dəqiqə Azərbaycanda bu əməliyyatlar aparılır. Həkimlərimiz, yəni ön hissə, cərrahları tərəfindən aparılır və boynuz qışa dəyişdirilir. Bir də nəyə toxunmaq istəyirdim? Bu, prezbiopiya deyilən, yaşlı insanların prezbiopiya deyilən xəstəliyinə qısa olaraq toxunmaq istəyirdim. Yəni, biz cərrahlara müraciət olunur. Yəni, eynəkdən azad olma əməliyyatları deyilən əməliyyatlar var. 40 yaşından sonra yaxına eynək taxan insanlar da müraciət edirlər bizə. Bu eynəkdən azad olma əməliyyatları bu kateqoriya insanlara aid deyil. Yəni, bu eksimer lazerdən olunan bir əməliyyat deyil. Bu, normal bir haldır. Yaş artdığına görə, həmin o bayaqdan danışdığımız büllurun o gərilməsi azalır və xəstələr yaxını, insanlar yaxını pis görməyə başlayacaqlar. Mən də, Murad müəllim, siz də 40 yaşından sonra artıq biz hiss eləyəcəyik ki, yaxını pis görürük və xüsusi eynələr taxacaq. Bu, normal bir şeydir. Əməliyyat əgər... Normal bir şey ola bilər, amma hələlik qəbul edəm, heç təbini yəni heç biriniz... Yəni, dərinin qırışını normal qəbul edirsiniz, Murad müəllim. Onu artıq, belə deyək, normal qəbul edir. O gözümüzün qabağındadır və təcrübəm baş verir. Siz xanım olsaydınız, mən bu sualı sizə verməzdim. Yəni, xanımlar bunu normal qəbul eləmirlər. Müxtəlif prosedurlardan istifadə eləyərək, qırışlardan azad olmağa çalışırlar və bunu normal saymırlar. Bu, normal bir şeydir. Yəni, gözün 40 yaşından sonra belə qocalması da normal bir şeydir. Bəli, bu normaldır və eynək taxırıq. Bunu mən də taxacam. Yəni, bunu siz də taxacaqsınız. Yəni, boynuma qoyacaqsınız da axır əbəyəm. Bunu taxacaqsan. Yəni, bu suallar ki, mən bilirsiniz necə, hər dəfə verilişə çıxanda çalışıram insanların verdiyi suallara görə, yəni, ən çox hansı sualları verirlər. Təbii, ən çox insanları nə maraqlandırır? Bəli. Yəni, insanları maraqlandıran ən çox mövzulardan biri 40 yaşından sonra mən necə eynək taxmayım, nə eləyim ki, eynək taxmayım, əvvəl mi nəsə eləyim, taxmayım, xeyir. Yəni, elə insan var ki, sırf 40 yaş tamam olan kimi eynək taxır, elə insan var 45 yaşında, 47 yaşında, 50 yaşında. Yəni, bu artıq gözün qocalma faktoruna görə kiminsə gözü daha tez qocalır, belə deyək. O, həmin o billurun gərilməsi faktoru var orada. Yəni, biz yaxına baxanda bizim billurumuz gərilir. Üzr istəyirəm.
Baxın, insan dərisində qırışları bayağı deyirdiniz. O qırışları məsələn insanın çöhrəsinə baxanda hiss edirsən, insana müəyyən yaş biçirsən də, yəni neçə yaşı olar qırışları və s. və ilə. Bir mənalı. Gözünə baxanda qocaldığını görürsünüz? Yox, ancaq əlinə nəsə telefon alanda və yaxud kitab oxuyanda artıq eynəyini çıxardıb cibində belə tutursa ya da ki eynəyi çıxarırsa artıq bilirsiniz ki hazırdır göz. Və yaxud da bəzi insanlar var ki, eynək taxmaq istəmirlər. Deyir 40 yaşından sonra gedir hər hansı bir dükandan, optik dükandan bir lupa alır. Hətta marketlərdən belə keyfiyyətsiz lupalar alır və onunla oxuyur və deyir ki, mən gözümə eynək taxmıram, gözümü qoruyuram. Amma o lupa qat-qat ziyandır eynəkdən. Lupa ziyandır, belə oxumaq. Bax, eynək nə deməkdir? Eynək, eynək. Eynəyin bir rolu var gözdə. Şüaları düzgün sındırıb gözə ötürmək. Eynəyin funksiyası budur. Eynəyin başqa heç bir funksiyası yoxdur. Var qoruyucu eynəklər falan, onlardan danışmırıq. Yəni, görmədə iştirak edən eynəklər. Bu eynəkdə, o billuru, hansı ki, cavan insan, 40 yaşına qədər insanlarda gərilməsi normaldır. Yaş artdıqca bu gərilmə normal olmadığından, bu gərilməli həmin o taxdığımız qalın eynək, yəni müsbət 1, müsbət 2, müsbət 3 eynəklər verir. Yəni, burada qorxulası bir şey yoxdur. Qocalmaq, bayaq deyirsiniz ki, qadınlar həmin o qırışlarla mübarizədə, nə bilim, dartma və s. və ilaxır müxtəlif əməliyyatlar, gözdə dartmaq və s. və ilaxır. Təəssüf ki, xeyir. Yəni, artıq əgər gözə biz müdaxilə eləyib həmin o billura toxunsaq, bir dəqiqə yox hətta, çox saniyələr ərzində katarak da inkişaf eləyir. Hətta? Hətta. Necə yumurtaya isti dəyən kimi denturasiya olur, bişir. Bu da belə bir şeydir. Billur toxunulmazdır. Yəni, ancaq katarakta əmələ gəlirsə onu əməliyyat eləyirik. Yəni, onu gəlirtmək üçün gidib gözün içində deməli, təxminən 30-40 yaş ərəfəsində olan insanlar, yəni belə bir qaçınılmaz gələcək var. O gözümüzlə bağlı eynək məsələsi olacaq axır əvvəl. Sədiq xan, belə deyir. Reklama çıxırıq. Yaşamaq gözəldirin canlı yayımı davam edir. Qorağımız Sevda Hümmətova, dəyərli mütəxəssis, göz mütəxəssis, oftalmoloq cərrah. Və bugün biz müəyyən bir yaşı haqlayandan sonra insanların üzləşə biləcəyi göz problemlərindən danışırıq. Kataraktan danışırdıq, sonra torlu qişan probleminə toxunduğu bir zəngimiz var idi, sonra gözün ən ön hissəsi buynuz qişan probleminə toxunurdu. Birazdan qlaukomadan danışacaq, qara su xəstəliyi, gözün ən qorxudan xəstəliklərindən birisidir bu. Və bu xəstəliklər eyni zamanda digər göz problemləri ilə bağlı. Narahatlığınız varsa vaxt itirmədən zəng eləyin studiyamıza. Vaxtımız azdır, 20-25 dəqiqə təxminən vaxtımız var, sonra sağollaşırıq. 585-35-15 bunun üçündür. Tam ödənişsizdir. Mən bir xəbər də çatdırım. Noyabr ayı ərzində siz Spero Hospital əvvəlki Dabrometos klinikası, ora üz tutaraq məhz Sevdə xanımın göz müayinələrindən 50% endirimdən yararlana bilərsiniz. Bu xüsusi bir təklifdir. Əgər hansısa əməliyyata ehtiyac duyularsa, 30% endirimlə bunu sizin üçün həyata keçirəcəklər. Ekranda biz həm öz telefonumuzu təqdim edirik, həm Sevdə xanımın çalışdığı mərkəzi telefonunu təqdim edirik. Buyurub, zəng vurmaq imkanınız var. Və gəldik, çatdıq, gözlə bağlı bir hər kəsin ən çox qorxmalı olduğu problemə. Qlaukoma, qara su. Adı da belə qaradır, həqiqətən də çox ciddi bir problemdir. Qara su. Nə, hansı yaşdan sonra qara sunu gözləmək lazımdır ya da göz başımıza gələ bilər? Qara su uşaqlarda da olur. Andan gəlmə qara su deyilən, andan gəlmə qlaukoma deyilən, bəli. Çox nadir hallarda olur. Bətin daxili ananın keçirdiyi hər hansı bir xəstəlik, hər hansı bir inkişaf qüsuru kimi meydana çıxa bilər. Bu xəstəlik qaçırılmazdır bu. Yəni, o dəqiqə görünür, göz şişir, qabarır. Yəni, uşaqların gözləri, böyüklərin, yaşlı insanların gözlərinə fərqlidir. Amma bizim bugünkü mövzumuz yaşlı insanların teması olduğundan, yəni mövzusu olduğundan, deməli, ən çox bu yaşlı insanlarda necə, yəni genetik faktor kimi bilməlidirlər insanlar, bunu nəzərə almalıdırlar və bütün insanların, 40 yaşından sonra bütün insanların təzyiqi periodik olaraq bir skrining kimi ölçülməlidir. Nə vaxtdan, neçə aydan, neçə gündən bir? Əgər normaldırsa, 6 aydan bir kifayətdir, yəni normalsa heç bir şikayət, xəstə hiss eləmirsə, patient hiss eləmirsə və bir şey var. Ümumiyyətlə, insanlar, istər cavan, istər yaşlı, gözlərini ayrı-ayrılıqda arada bir, yadlarına düşəndə belə deyə yoxlasalar, yaxşı olar. Çünki qara su hər bir halda iki gözü də birdən zədələmir.
çox agresiv bir xəstəlikdir. Hətta bir günün içində belə gözün tutulmağına yüksək, əgər məsələn 60-70 göz təzyiqi söhbət normal 20-nin altında olan təzyiqdən gedir. 70-80 ola bilər, hətta bir günün içində belə gözü tuta bilər. Ona görə çox agresiv bir xəstəlikdir. Periodik olaraq yaşlı insanlar daha çox arada bir gözünü tutub, o bir gözünü müayinə eləsələr daha yaxşı olar, təzyiqlərini ölçsələr yaxşı olar. Qara sunun müalicəsi var, amma vaxtında müraciət olunarsa. Müalicəsi tam var. Terminal müalicə halında heç bir müalicəsi yoxdur. Bəzən bəzi mütəxəssislər, bəzi xəstəliklərdə müalicəsi var deyirlər, amma məlum olur ki, müalicə yalnız prosesi belə deyək, ya ləngidir, ya da ki, məsələn, qara suda müalicə o problemi həll eləyirmi, geri qaytarır, olduğu yerdə saxlayır. Nədir müalicə? Murad müəllim, kataraktanın əgər müalicəsi olunmazsa, kör olma ehtimalı qara su mirvari suyunun, yəni kataraktanın qara suya keçirilməsi halında olur. Daha çox şişən kataraktalarda. O da hər bir kataraktaya aid deyil. Katarak qara su yaradır. Bəli. Qara su, amma qara suyunun iki müalicə növü var. Damcılarla və cərrahi müdaxilələrlə. Qara su ayrıca bir verilişin ayrıca bir mövzusudur, böyük bir mövzudur. Amma mən daha çox nüanslara toxunmaq istəyirəm. Qara suyunun müalicəsi var, dərmanlarladır. Əsas müalicəsi. Əməliyyat nə vaxt olunur? Əməliyyat o vaxt olunur ki, bu damcı qrupları kömək eləməsə. Əgər 20-ci əsrin əvvəllərində cəmi bir damcı var idisə və cərrahi əməliyyatları çox idisə bu qara sunun, indiki dövrümüzdə qara su üçün müxtəlif qrup dərmanlar var, 5-6 qrup dərmanlar var. Hansı ki, bunların hətta 5-6 qrupunu da belə yazırıq gözə və gözün təzyiqi normallaşır və insan ömrünün sonuna qədər görməsini itirmir. Əgər bu damcılar altında görmə, yəni təzyiq düşmürsə, təzyiq düşmürsə, o vaxt cərrahi əməliyyat edirik. Və bir şey də var, qara sunun müalicəsi bizim boynumuza düşən vəzifədə odur ki, görməni yox, gözün təzyiqini normallaşdıraq. Yəni, prinsip olaraq bu da görməyə öz təsirini göstərəcək. Bəli, qara su müraciət edir xəstə görməsi 30% düşüb və yaxud 20% düşüb və yaxud 70% düşüb və yaxud heç yoxdur. Yəni, bu halda hətta heç yoxdursa belə, yəni işıq duyğusudur və yaxud 1 metrdən, 2 metrdən görürsə, bizim boynumuza düşən vəzifə o təzyiqi normallaşdırmaqdır ki, görmədə pisləşmə getməsin, o gözü uçuruma aparmasın. Axı, gözün bir quruluşu da var. Üzr istəyirəm, o təzyiqi normallaşdırma prosesi şəkərli xəstələrin ömürlük şəkərə diqqət etməsi kimidirmi? Yoxsa bir dəfəli müdaxilə edəndə ömürlük həll olur? Cərrahi əməliyyatda bəli, biz cərrahi əməliyyat edirik ki, xəstə dərmanlardan istifadə eləməsin. Və yaxud elə xəstə var ki, elə pasiyentlər var ki, məsələn, daim səfərlərdədir, daim məsələn, çıxışlar eləyir, daim iclaslardadır. Deyir ki, mən hər dəqiqə başı dərman tökəmirəm. Çünki bu elə növləri var ki, bir neçə qrup dərmanlar, yəni ki, minimal olaraq 3 damcı qabından istifadə eləyir pasiyent. Və bunu tökə bilmir, deyir ki, amma normandadır təzyiqi. Bu xəstələrə əməliyyat istəyirlər xəstələr ki, mən bu dərmanları tökə bilmirəm, vaxtım yoxdur dərmanları tökməyə. Və yaxud da imkansız insanlar var, o dərmanlar ucuz dərmanlar deyil, maliyyəsi baha olan dərmanlar var, istifadə eləyə bilmir, bir dəfəlik əməliyyatla biz başa salırıq, bu halda da başa salırıq. Ümumiyyətlə, qara sunun bıçağı sevməməyi, belə bir şeylər, belə bir məsələlər var insanların arasında, danışırlar bunu, amma elə bir şey yoxdur. Qara sunun əməliyyatını eləyirik, sadəcə bu əməliyyatdan sonraki dönəm önəmlidir. Yəni, gözün formasını uyğun saxlamaq üçün göz elə qurulub ki, ümumiyyətlə, görmə orqanı elə qurulub ki, saat kimi dəqiq işləyir, hətta saat belə xarab olur. Bir dənə hissədə problem oldusa, o bir sərə təsir edir. Çox, bəli, siz 24 millimetrdən danışırıq biz və böyük, görün, nə çətin bir quruluş var. Yəni, bu şəkilə baxıb, elə gözün quruluşunun necə çətin bir orqan olduğu, yəni gözdə ən mürəkkəb. Biz hələ bu şəkildə adi gözlə bəzi şeyləri görürük. Adi gözdən görə bilmədiyimiz və sizin müdaxilə etdiyiniz hissələr en gələrdir. Bax, bir dənə bu gördüyümüz qırmızı qışanın 10 qatı var. Mikroskop altında görünən 10 qatı var. O, bayaq dediyim o peeling, yəni soyma, dəlik burada mərkəzdə olur və kənarlarındakı o gərginliyə, yəni bu çox nazik, ancaq mikroskop altında görünən çox nazik bir pərdədir. Yəni, mən demək istəyirəm ki, bu qara su xəstəliyi
gözə nə qədər su ifraz olunursa, elə bil riyaziyyat da elə bil, bir hesab da elə bil. Yəni göz özü onu tənzimləyir. Nə qədər maye ifraz olunursa, bu tarazlı tozlarsa bu artıq gözə ziyan verməyə başlayacaq. Yəni bax bu o gözün quruluşunu götürsək, bu hissəni götürsək, həm gözün içində dövran eləyir, həm gözün arxasında gözün bu vəziyyətini saxlayır. Yəni bunlar hamısı önəmlidir. Yəni gözün formasını saxlayan bu bildiyimiz ağ deyil. Gözün formasını saxlayan həmin göz daxili təzyiqdir. Sevda xanım, bu o qədər qəliz bir məsələdir ki, təəssüf ki, bir veriliş ərzində müzakirədə hər kəs bu incəlikləri qavraya bilmir. Bu da bir realı, yəni sizin illərinizi sərf eləmişsiniz bu məsələyə. Bizim bir izləyicimiz telefon xəttindədir. Onun sualını eşidək. Tina Tin xanım. Eşidək. Salam, hər vaxtınız xeyir. Salam, əleyküm. Eşidirik, biz siz buyurun. Əleyküm, əsəlam. Mən sizin efiri həmişə izləyirəm, çox faydalar da götürürəm, təşəkkür çox sağ olun. Edeyim. Təşəkkür edirəm, vaxtımızın məhdudluğunu nəzərə alaraq sual verin. Həkimə sualım var, 75 yaşım var, şəkərə meyillilik var. 1-2 aydır məndə belə hallar olur. Elə bir 15-20 metrə arasında insanı görürəm, üzünü görmürəm, qaranlıq olur. Sonra gözümün qabağında belə qara-qara şeylər, elə bir yumrular olur. Bir də görürsən, televizora baxıram, yenə elə mutlu görürəm də, yaxşı görə bilmirəm. İndi sizə qulaq astım, həkimə, çox sağ olsun, gözəl söhbətlər aparır. Hə, indi çox mən də fikirləşirəm ki, görüm doktor mənə nə deyir. Hə, nə deyir mənə? Mümkündürmü mənim gözümün müalicəsi? Görüm nədir məndə? Tamam, neçə ildir şəkəriniz var? 70 yaşından sonradır məndə. 5 il da, bilirsiniz də. Şəkərim də belə olur. Gəzməkdən gəlirəm, düşür daşı 5-də 5 olur. Cənatınım, səhərlər neçə olur? Ac qarına şəkəriniz neçə olur? Ac qarına da el olur ki, 5-8, 6-1, 6-5, bax yəni, el olur. Yəni, hər hansı bir dərman qəbul edirsinizmi? Metformin içirəm. Tamam, Adını çəkməyin, ehtiyac yoxdur, bildik. Aydın, aydın. İçirəm, bəli. Tamam. Yarım tabletkə səhər, yarım tabletkə axşam, bax tamam, belə. Tamam, Cinayət xanım. İndi elə sizin sualla bağlı da cavab verəcəyi və elə buna gəlirdi elə yaşlı insanlarda diabetin fəsadları. Təşəkkür edirik zənginizə görə. Cinayət xanım, indi efirdən bizi izləsin. Tamam. Biz buradan zənglərə cavablandıranda, həkimlərə müzakirə eləyəndə, dərmanları alanı çəkməyin deyə səslənəndə məqsədimiz odur ki, kimsə həmin dərmanların adını eşidib, filan kəs də bundan istifadə edir və başqalarından məsləhətlər alaraq gedib onu kör təbii formada istifadə eləməsin və belə bir zərər verməyək. Bəli. Yəni, zəvran hər kəsindən xahiş edirik ki, buna diqqət eləyəsiniz. Çünki çox təəssüf ki, həkimdən soruşmuruq, dillərdən dolaşan məsləhətlərə inanırıq. Və şəkərin dərmanları, ciddi bir dərmanlardan onu eşidib gedib aldım, məndə şəkərim düşdü olmaz. Xanımda ikinci tip diabetdir. Şəkərin çox belə deyək, yüngül bir şəkəri var, əgər şəkəri o dediyi ölçülərdə qalırsa. Amma gözündəki şikayətlərə görə artıq gözündə bir zədələnmə olduğunu aşkara çıxartdım onun dediklərinə görə. Yəni, yaxından qaranlıq, duman görmək çox güman ki, yəni, yenə də 100% demirəm, mən gözü görməmiş, gözə baxmamış, onu demək mümkün deyil. Amma mən belə düşünürəm ki, xanımın şikayətləri ilə bağlı ən birinci, həmin o dediyi uçuşan ləkələr vitriosda, yəni o bildiyimiz şəvari cisimdə bulanmalar var və ola bilər ki, gözünün dibində qansızmalar var. Mütləq kontrol olunmalısı, Cinatin xanım. Şəkəriniz qaydasında olsa belə, ola bilər nə vaxtsa ara bir qalxır ya, ola bilər ki, bir ildir, iki ildir nəzarətdə saxlayırsınız, əvvəllər artıq işini görüb. Yəni, yaxşı olar ki, bir göz həkiminə müraciət edəsiniz. Yox, gözün dibi, mütləq gözün dibi yoxlanılmalıdır. Mütləq gözün dibi yoxlanılsın və əgər hər hansı bir zədələr varsa, müəyyən manipulyasiyalar, müdaxilələr olunmalıdır. Təşəkkür edirik zənginizə görə. Yaxşı xatırlatdınız, şəkərdən əziyyət çəkən insanlar bugün bizi xüsusilə izləməlidir. Bəli. Müəyyən bir yaşı haqlayan və şəkərli diabetdən əziyyət çəkənlər, şəkərli diabetin zərərlərini, fəsadlarını bilməyən insanlar var. Bunun yalnız müəyyən bir hallarda insanın pis halda yaşadır və s. və ilaxır düşünən insanlar var ki, şəkər əslində orqanizmin hər bir nöqtəsinə öldürücü təsir göstərir. Başda da gözlərdən başlayır.
Bəli. Yəni bu mən istəyirəm ki bu şəkli göstərim. Hə, bunu birinci göstərim. Bax bu gözüm normal gözlü bir şəklidir. Yəni bunu qoyun mən elə yuxarıdan çəkəcəm. Yəni bu normal gözün şəkli. Mən burdan çalışacağam olduğu kimi də olmasa ona uyğun bu görmə sinirimizdir və bu damarlardır. Və bu damarlar gözün içində şaxələnir. Şəkərli diabet nədir? Şəkərli diabet həmin bu gözün gözdə həmin bu damarları zədələyən xəstəlikdir. Diabetik retinopatiya deyirlər buna. Bəli. Bəli, orada daha aydın görsənir və bu xəstəlik o qədər progressivləşir ki, vaxtında şəkərini normada saxlamayan insanlar, vaxtında birinci, ikinci stadiyalarda həkimə müraciət etməyən insanlar, çünki birinci, ikinci, üçüncü stadiyalarda manipulyasiyalar daha az olur. Hər hansı bir iynələrlə, hər hansı bir lazerlə bunu eləyərək biz gözü həmin stadiyada saxlaya bilirik. Endokrinoloqun da məsləhətinə, yəni və ikinci bir, yəni ki, bu normal olan insanın gözü şəkərin zədələnməsində belə bir vəziyyətə gəlir çıxır. Yəni qansızmalar olur və damarın içindən axan qan gözün içinə tökülür. Əvvəlcə toxumalara tökülür. Buradan bunun içərisinə mi tökülür? Bəli, əvvəl bəli. Sonra isə artıq yenə də bu stadiyadan da keçirik. Bu stadiyada da müalicə olunmursa və bir də mərkəzdə ödəmə əmələ gəlir. Həmin o qanın su hissəsi gözün içinə keçir. Bu mərhələdən də keçiriksə, mən konkret burada stadiyalarını çəkirəm. Bu mərhələdən də keçirsə, artıq burada təzə damarlar əmələ gəlir. Nəyə görə? Çünki gözün içindəki qan damar yaranır. Gözün içərisində damar yaranır. Damar yaranır. Çünki damarın içindəki qan olduğu yeri yox. Axır çölə, qansızmalar olur. Hı-hı. O yeri adicə götürün, əliniz dəyəndə göyərir. Bu göy nədir? Gözün həmin o toxumaya axan qandır. Hı-hı. Və bu hissə başlayır göyərməyə, funksiyasını itirməyə. Hı-hı. Müəyyən müddət keçəndən sonra, həmin yara sağalandan sonra bu da keçir gedir. Bu da belə bir şeydir. Amma gözdə göz belə deyək, işimiya faktoru deyilən bir faktor var. Yəni gözün qansız qalmağı. Hı-hı. Həmin o damardan axan qan gözün içinə axıb belə qansızmalar yarandığına görə toxuma özü qalır qidasız və beyin impuls göndərir və təzə damarlar. Cavab reaksiyası olaraq başlayır oralara damar formalaşdırır. Amma o damarlar normal damarlar deyil. Lazım o damarlar da deyil, əslində, daha çox çapıqlanmağa, daha çox qan sızmaya, qan axmaya səbəb olan damarlardır və nəticədə mən bura ox çəkim normal gözdən bu səviyyəyə gəlib çıxır ki, ya bütün gözün içini qanı axır həmin o damarlardan və biz göz həkimləri heç bir şey görmürük. O təmizlənənə qədər, o sovrulana qədər. Və yaxud da belə bir mənzərə olur, yəni torluq işə qopur, bayaq xanımın sualı. Həmin bu damarlar çapıqlaşıb o qışanı, əlinizdə tutduğunuz o qışanı dartdığına görə torluq işə qopur. Üzr istəyirəm. Bir şəkərli diabet xəstəsi bu mərhələdə nə hiss eləyir? Artıq qopur. Nə hiss eləyir? Onları bizə deyin. Bu mərhələdə xanımın dediyi şikayətlər ola bilər olsun. Məsələn deyir, arada bir qaranlıq gəlir gözümə, ya əşyaları əyri görürəm, ya məsələn artıq duman olur gözümün qabağında. Bu mərhələdə isə artıq həm torluq işada ödəm olduğundan, həm o damarlar olduğundan xəstənin görməsi kəskin düşür. Hı-hı. Xəstənin görməsi kəskin düşür. 10%, 9%, 30%, müxtəlif faizlərə düşə bilər. Yəni, və korreksiya vermir. Eynə ilə biz eynə taxırıq, görmə düzəlmir. Burada müəyyən manipulyasiyalar aparmaq. Bu halda, üçüncü halda, yəni normadan çıxanda, bu halda gözə xüsusi iynələr vururuq. İntravitreal inyeksiyalar vururuq. Və yaxud da bu bütün o, necə deyim o damarları geri çəkmək üçün o iynələr nə edir orada? İynələr ödəmi aparır, ödəmi sovurur, həmin ödəm olan. Görməni qaytarır. Müvəqqəti xarakteri daşıyır, yoxsa? 100%. Əgər şəkər normada olarsa, daimi xarakter. Bir də bir iynə ilə biz bu işi həll eləyirik, bəli. Əgər şəkər qaydasında o mərhələdə. Bəli. Amma artıq bu mərhələyə keçibsə və bu vəziyyətdə torluq işə qopubsa, bir mənalı əməliyyat lazımdır. Əməliyyatdan sonra görmənin faizi necə olacaq? Torluq işanı bərpa eləyirik. O da xəstələrin müraciət elədiyi vaxtdan asılıdır. İndi mən sizə bir Azərbaycanlı sual verim də. Garantiya verirsinizmi ki, biz sizin torluq işanınızı yapışdırdıq, siz zəmanət talonuna görə bu qədər görəcəksiniz. Yəni, belə bir şey demək olur mu? Elə pasiyentlər var ki, bu mərhələdən artıq mənim yanımdadırlar və daim müayinədə olurlar. Mən sualınıza qısa cavab verəcəm. Və bu mərhələyə gəlib çıxanda, məsələn, birdən-birə əsəb olub, şəkər qalxıb və s. bu mərhələyə gəlib çıxanda və mən əməliyyat edirəmsə 100% qarantiya verə bilərəm.
Amma xəstə var ki, 5 aydır, 6 aydır, 7 aydır artıq bu qopub, mənə müraciət eləyir. Heç bir bu mərhələləri keçə-keçə. Yəni, ilkin olaraq buradan bura gələn bir mərhələ yoxdur. Bu mərhələləri keçməlidir ki, gəlib torluq işan qopmasına çıxsın. Əgər mənə müraciət eləmirsə və 5-6 aydan sonra gəlirsə, torluq işan artıq qalıbdır, orada qıdalama pozulub. Bizim işimiz yıxılan ağacı bərpa eləməkdir. Belə, artıq da yapışdıra bilmirsən, əli? Bəli, ağac külək vurub yapışdırırıq. Amma funksiyası olmayacaq. Siz yıxılan ağacı bərpa eləyəcəksiniz, amma ağac yaşayacaqmı? 50-50-yədir. Yəni, ağacı bərpa eləyəndən sonra elə ağacı var tutur və ömrünü yaşayır, amma elə ağacı da var ki, quruyur. Belə bir şeydir. Yəni, bu da toxumanın canlı olmağından asılıdır. Toxuma canlıdırsa, toxuma hələ qıdalanırsa, görmə artır. Deməli, şəkərli diabet xəstələri, gözünüzdən xüsusilə müğayət olmalısınız. Şəkərlə oyun oynamaq olmaz, şəkərlə bağlı filan kəs bu preparatı istifadə elədi, onu dəmlədi, içdi, bunu səhər-səhər yedi, qatı bankada saxladı, bir həftədən sonra başladı yeməyə. Yəni, belə müdaxilələr etməyin. Gözünüz sizi həyata bağlayan əsas orqanlardan birisini itirməklə üzrə qalacaqsınız. Və bu itirmək, biz indi burada danışırıq, sizin elə gəlməsin ki, siz gedəcəksiniz, Sevdə xanım bir dənə belə ora Harry Potter kimi bir çubuğu ilə nəyəcək və məsələ yerində həll olunacaq. Bu, o qədər də sadə bir şey deyil. Bu, qatarak qədər bir anlıq bir hadisə deyil. Mən sizə deyim, bu əməliyyatlar, torluq işi əməliyyatları müasir tipdir. Əgər 40-50 il bundan qabağa geçsək, bu əməliyyatlar yox idi, olunmurdu bu əməliyyatlar və bu xəstələr kör olurdu. İndi həqiqətən deyirəm, yəni bu katarakta deyil ki, artıq illərlə bu əməliyyatlar aparılır, xeyr. Bu əməliyyat müasir əməliyyatlardır və get-gedə də müasirləşir və biz çalışırıq, Harry Potterin çubuğunu dediniz, demək olar ki, elə bir şey eləyirik. Yəni, mikroskop altında 2 saat, 3 saat çəkən əməliyyatla bu xırda, yəni mikroskopik əməliyyatla, mikrocərrahiya vasitəsilə biz o torluq işanı bərpa eləyirik. Bayaq dedim, yəni bəzən özümüz də fikirləşirik ki, biz bu işi necə görürük. Mən, əgər vaxtımız var, Murad müəllim. Çox böyük səbir tələb eləyirik. Dostlar, bizim 4 dəqiqə vaxtımız var. 4 dəqiqə vaxtımız var. Mən onda qısa olaraq, getdi, qısa olaraq bir temaya toxunmaq istəyirəm, bir mövzuya toxunmaq istəyirəm. Mövzu odur ki, buna toxunmasam olmaz. Yaşlı insanların makulanın degenerativ xəstəliyi deyilən bir xəstəliyi var. Sırf 55 yaşından sonra. Açıq ayda formada bizə deyilir. Ədəbiyyatda da yazılıb ki, 55 yaşından sonra xəstəliyin adı belə gedir. Yaşla əlaqədar makulanın degenerasiyası. Makula harasıydı bunun? Bax, mərkəz. O, sarı ləkənin yanında. Bura. Bayaq dedim, burada məsələn, əgər burada su yığılırsa, həmin hissənin xəstəliyidir və çox agresiv bir xəstəliyidir. Qısa demək istəyirəm, bunu bəzən deyirlər ki, mənim gözümdə quruma gedir, el arasında belə deyirlər, gözümdə quruma gedir, atrofiya var gözümdə, yoxlayanda aydın olur ki, bu həmin bu degenerasiya xəstəliyidir. Bunun da müalicəsi xüsusi iynələrdir, amma bunu patientlərimiz bilmədilər ki, əgər diagnoz qoyulubsa artıq... Üzr istəyirəm, bunun əlamətin deyində? Bunun əlaməti xəstələrdə görmə başlayır düşməyə, hətta kəskin belə düşür və gözün mərkəzində o hüceyrələr yaxşı öz rolunu oynamadığına görə həmin mərkəzə su yığılır. Su yığılır, lipidlər yığılır, müxtəlif maddələr yığılır, materiallar yığılır bizə lazım olmayan. Və bu zaman xəstələrə xüsusi tabletlər veririk, antioksidan tabletlər veririk, lütein tərkibli. Mən dərmanların adını çəkməyəcəm. Bu tərkibli dərmanlar verilir və xəstəliyin progresivləşməsi dayanır. Çünki nəyə görə bu xəstəlik baş verir? Yaşla əlaqədar da hüceyrələr öz başlayır artıq qurma prosesi getməyə və hüceyrələr o funksiyasını itirdiyindən artıq nasos vəzifəsini yerinə yetirə bilmir, suyu gözün dibinə vurur, orada işimiyə baş verir. Yəni, nəyə demək istəyirdim, nəyə görə bu temaya toxundum, bu mövzuya toxundum? Patientlər bilməlidirlər ki, hər 3 aydan bir periodik olaraq, yəni, ingiliscə deyəcək, treat and extend deyilən bir metod var dünyada məşhur, yəni, müalicə elə vaxtı uzat. Yəni, əgər ilk əvvəl 3 aydan bir vurulursa, get-gedə bunu uzadırıq. Bir il ərzində 6 inyeksiya, 2-3 uzada-uzada gedirik və 3 ildən sonra bu xəstələr sırf kontrol altında qalır o inələrdən istifadə olunur. Bəli. Yəni, necə, yenə təkrar edirik. Azaldırsınız, getdikcə sayını azaldırsınız. Bəli, getdikcə sayını azaldırıq.
müalicə prosesində siz burada nəticəsini görürsünüz. Görür, əlbəttə görmə artır, ən azından görmə olduğu görmə yerində qalır və bir də mütləq o dərmanlardan istifadə edirik, həmin o antioksidant tərkibli dərmanlardan və bir dənə də toxunmaq istəyirəm bir tema, bir mövzuya insanların, yaşlı insanların qidalanması. Mütləqdir, vacibdir ki, daha sağlam qidalanmadan istifadə eləsin, daha orqanik. Orqanik nə deməkdir? Təbii. Meyvədirsə təbii olmalıdır, ətdirsə, məsələn, istənilən ət fərqi yoxdur, hər hansı bir toyuq ətidirmi, ya mal ətidirmi, o təbii olmalıdır. Yəni, biz bilməliyik ki, bu heyvan orqanik bəslənir. Və məsələn, siqaret faktorudur, içki faktorudur, bundan nə qədər uzaq olsalar bir o qədər yaxşıdır, təmiz havada mütləq gəzməlidirlər bu insanlar ki, sırf yaşla əlaqədar, bu axırıncı toxunduğum yaşla əlaqədar makulan degenerasiyası siqaret çəkən insanlarda daha çox olur. Və adətən hansı yaşda olur? 55 yaşından sonra. 55 yaşından Bəli. Sonra. Əgər, məsələn, 52 yaşında xəstə müraciət edirsə, bu diaqnozu qoymuruq. Əgər belə görürüksə, belə bir zədələnmələr, bu diaqnozu qoymuruq, tamam başqa bir səbəb axtarırıq, başqa bir diaqnozlar axtarırıq. Yəni, çünki həmin o hüceyrələrin funksiyasını itirməsi 55 yaşından sonra başlayır meydana çıxmağa və özünü o vaxt göstərir. Sizin dediklərinizdə mən belə anladım ki, bizim hələ görəcəklərimiz qabaqdadır. Demək, o demək deyil, 100% bütün yaşlılarda olur. Hər yaşından bağlı müəyyən bir xəstəlik olur. Birində göz problemi olur, birində diabet olur, birində sümüklərdə problem olur, yəni hər hansı birində revmatoid artrit olur. Hər bir şey olur, yaşlı insanlarda xəstəliklər çox olur. Bu da ki, artıq orqanizmin qocalması, qocalmanın da qarşısını almaq təəssüf ki, mümkün deyil. Zədə xan, var onun gəldiyinizə görə bizim bütün suallarımıza... Mən sizə təşəkkür edirəm, çox vaxtımız necə keçdi bilmədim, təşəkkür edirəm. Minnətdarıq, bütün suallara çox aydın cavab verir, təşəkkür edirik, özünüzü qoruyun, sağ-salamat.